Yola saldığımız həftənin eyni zamanda aprel ayının ilk günü 14 kateqoriya üzrə sosial müavinətlərin və 7 kateqoriya üzrə prezident təqaüdlərinin orta hesabla 100% artması ilə bağlı prezidentin 25 fevral 2019-cu il tarixli əhalinin sosial müdafiəsinin gücləndirilməsi sahəsində əlavə tədbirlər haqqında sərəncamının qüvvəyə minməsi ilə başladı. Qeyd edək ki, adı çəkilən sənəd ölkə üzrə ümumilikdə 576,8 min nəfəri əhatə edəcək. Sərəncamın icrası üçün bu ilin 9 ayına əlavə olaraq 300 milyon manat, illik isə əlavə olaraq 400 milyon manat vəsait ayrılacaq. Sosial müavinətlərin məbləği yaşa görə müavinət alanlar üçün 73 manatdan 130 manata, birinci qrup əlilliyə görə 150, ikinci qrup əlilliyə görə 130, üçüncü qrup əlilliyə görə 110, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar üçün 82 manatdan 150 manata, ailə başçısını itirməyə görə isə ailə üzvlərinin hər biri üçün 68 manatdan 80 manata çatdırılıb. Müddətli hərbi xidmətdə olanların uşaqlarına verilən müavinət, aylıq müavinətdir. Hər bir uşağa görə ödənilir. 100 manata çatdırılmışdır. 5-dən çox uşağı olan analara verilən müavinətin məbləği hər bir uşağa görə 33 manatdan artırılaraq 55 manata çatdırılmışdır. Bir dəfəlik verilən müavinətlərdən dəfn üçün müavinətin məbləği artırılmışdır. Eyni zamanda uşağın anadan olmasına görə verilən bir dəfəlik müavinətin məbləği artırılmışdır ki, hazırda 109 manatdan 200 manata çatdırılmışdır. Müharibə əlillərinə verilən prezident təqaüdünün məbləği birinci qrup əlilliyə görə 182 manatdan 250 manata, ikinci qrup əlilliyə görə 158 manatdan 230 manata, üçüncü qrup əlilliyə görə 121 manatdan 210 manata qaldırılıb. Bundan başqa iki yeni növ təqaüd təsis edilib. Yeni növ Azərbaycan Respublikası Prezidentinin təqaüdü təyin edilmişdir ki, bu da qeyd etdiyim kimi sağlam imkanları məhdud 18 yaşadək uşaqlara və birinci qrup əlilliyi olan şəxslərə qulluq edənlər üçün nəzərdə tutulmuşdur ki, bundan məbləği aylıq 50 manat müəyyən olmaqla aylıq əsaslarla ödəniləcəkdir. Artıq aprelin 1-dən etibarən əmək pensiyası və yaxud sosial müavinət alıb-almamağından asılı olmayaraq bütün müharibə veteranlarımıza 80 manat məbləğində prezident təqaüdü təyin edilərək ödəniləcəkdir. Ümumilikdə müavinətlərin artırılması 70-80% insanı əhatə edir. Qeyd olunan müavinət və təqaüdlərin cari il aprelin 1-dən artırılması üçün bu ilin 9 ayı üçün əlavə olaraq 300 milyon manat, illik isə əlavə olaraq 400 milyon manat vəsait ayrılacaq. Elmira Manaflı, Rüfət Əliyev, Lider TV.